Valla. Keçən həftələrdə bir ayə dedim Qurandan. Fikir verdim ki, çoxları da maraq göstərdi o ayəni oxumaq üçün namazdan sonra. Dedim ki, Peyğəmbər buyurur ki, Quranda bir ayə var ki, ona əməl eləsələr insanlar, dinə tam əməl eləyiblər. Bu ayəni də dedi namazdan sonra kim baxdı ona? Talaq surəsinin ikinci ayəsinin sonu, üçüncü ayəsi tam. Mən ikinci ayəsi demişdim, bəzi şaşkınlıq yaradıb. İkinci ayəsinin sonundan başlayır və gedir üçüncü ayəsinə qədər. Mən yəttəqillah yəcəalləhu məxraca. Buradan başlanır. Kim Allahdan çəkinsə, təqvalı olsa, Allah ona çıxış yolu verər. Və yərzuquhu min haytula yaxtasib. Və ona güman etmədiyi yerdən ruzu verər. Və mən yetevəkkəl aləllah fəhu və həsbu. Kim Allaha təvəkkül eləsə, Allah ona kifayətdir. Və mən yetevəkkəl aləllah fəhu və həsbu. İnnəllaha bəlüğə əmri. Allah bütün işlərə hakimdir. Və qədcə aləllahu li kulli şeyin qədra. Hər şeyə də bir mizan ölçü qədər müəyyən eləyib. İstəyirəm bugün bu ayə haqqında bir neçə cümlədə, bir neçə iki dənə dastan qəlbində danışım sadəcə. Vaxtınızı çox tutmayayım. Dedi ki, insanın həyatında çıxılma situasiyalar yaranır. Qudrətli Allah ola ola, sən çıxılmaz bir situasiyadasan, vəziyyətdəsənsə, məlumdur ki, orada sənin reaksiyonu yoxlayırlar. O qədər ki, böyük-böyük danışırsan, özür istəyirəm, mən biraz burada ərkiyana danışım da, məsələn, deyir, İyyəkə nəbudu və İyyəkə nəstəyin, mən səninə pərəstiş edirəm, səndən kömək istəyirəm ancaq. Həyatda bir-iki situasiya olur ki, onu tam ortaya qoymalısan, sübut eləməlisən. Allah bir oyun qurur, bütün yolları bağlayır sənin üçün, hər tərəfdən. Zərrə qədər üzvə qəm tozu qondusa, deyir, yox, yalan deyirdim, ged onu düzəldik. Zərrə qədər qəm tozu qondu sözü. Narahat oldun, stresə düşdün, yox. Sənin Allahın var, mən varam, oyundu qurmuşam, səni yoxlayıram. Bir dastandan danışın, Quran dastanından. Bunun bariz nümunəsidir. Həzrəti Musa qövmünü çıxardır, Fironun qövmünün əlindən qaçırlar, gecə ilə çıxırlar. Yavaş-yavaş yol gedirlər, çünki qadın var, uşaq var, onların xəbər tuturlar düşmənlər, Fironun adamları. Atlara minirlər, gəlirlər, bunlar yavaş-yavaş gedib səhərə yaxın çatanda onlar da gəlir. Dayanıblar Nilin sahilində, çay, yəni dəniz, belə dənizin sahilində. Bu bən İsrail ilə də Həzrəti Musa nə inirdi, mən bilmirəm. Quran da Allah işini atıb onlarla danışırdı onların barəsində. Hər dəqiqə bir şey gətirdilər, ged, özüm vuruş, biz sonra gələrik. Gətirdi bizə bir dənə Allah düzəld, xoşumuz gəlir. Başqalarının, cəmatın qəşəng yallahları var, biz Allahımızı görmürük. Belə, indi gəliblər dənizin qırağına görürlər, Fironun qoşunu gəlir. Fələmma, tərəl cəmən, Quran buyurur. Bu iki dəstə görüşdülər. Arxa dənizdir, qarşılarında ordudur. Dərhal nə edirlər? Musa Peyğəmbərin üstünə düşdülər. Düşdülər üstünə ki, sən qoyum yaşayırdıq, gəldin bizi, Allah belə, din belə, oturmuşduq, müşrikliyimizi eləyirdi, gəldin bizi bu sözlərlə filan, indi gəlirlər üstümüzə. Başladılar Həzrət Musanı danlamağa. Bədbəxt elədim də bizi, dedilər yəni. Dil yarası vurmağa. Arxada dəniz, qarşıda düşmən qoşunu, qat-qat səndən güclü. Musa aleyhissalam özü də bilmir nə olacaq. Musa aleyhissalam bilmir, bilsə heç maraqsız olar, bilmir, heç kəs bilmir nə olacaq. Aram-aram dedi ki, nə olub, nə xəbərdir özünüzdən çıxmışsınız. Quran gətirir bu sözləri. İnnə məyə Rəbbi səyəhdin. Rəbbim mənimləndir, o hidayət eləyir. O yol tapacaq. Allahım mənləndir. Bilmirə necə. Elə ki, bunu dedi, səhnədə qurub. Bir dənə çıxılma situasiya yaradıb. Qudrət dəlindədir, baxır kənardan. Baxır kənardan. Bu birlər dindən çıxdı. Musa Peyğəmbərlə davə edir. Həzrəti Musa aram. Darıxmayın, Allah mənəndir. Bunu ki, dedi, bitdi. Səhnə bitdi. Dedi, əsovu vur dənizə. Əsanı vurdu dənizə. Dəniz aralandı. Koridor açıldı dənizin içində. Keçin. Keçdilər, getdilər. Keçib gedəndə adətən döyüşdə necədir? Körpüdən keçirsən, körpünü dağıdırsan ki, düşmən keçməsin. Dedim, o saat dəymə dənizə.
Soruşmadın niye ilahi bunların qabağını aldı demə, mən bəndəyəm, o deyir belə. Keçdilər, getdilər, onlar da həvəsləndi, gəldi. Onlar gəlib daxil olanda dəniz birləşdi, qərq oldular suda, məhv oldular hamısı. Mən yəttəqillah yəcəlləhu məxraca. Kim Allah'tan çəkinsə, təqvalı olsa Allah çıxış yolu göstərər. Bu dastanlar onu çatdırır. Bir dənə balaca oyun qurdum, maraqlı olan sənin reaksiyonuydu. Qudret mənim əlimdəydi, dənizi yarmaq mənim əlimdəydi. Heç nə mənim qudretimin qarşısını almır. Yoxladım sizi. Yəqin ki, çox utandılar onlar. Əgər utanan üz var idi onlarda. Vay, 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 nə pis iş gördü. Allah sadəcə göstərdi, utandırdı. Musa aleyhisselamın da aramlığını göstərdi. Bu çıxılmaz vəziyyətlərdə, bəzən də vəziyyət çıxılmaz deyil, deyir yenə də mənə təvəkkül elə. Maraqlıdır, bir var desin ki, otur mənə təvəkkül elə, iş asan olardı. Bir də var deyir, işdə mənə təvəkkül elə. İşdə mənə təvəkkül elə nə olur? İş və sökənməyə başlayırsan, maraqlısı bundadır. Deyir, oxu dərsi, ay tələbə, mənə təvəkkül elə. Deseydi, otur, mənə təvəkkül elə, göydən elm verəcəm, asan idi təvəkkül. Deyir ki, dur, oxu, deyirsən, özüm oxudum da, özüm oxudum, xarab edirsən hər şeyi. Maraqlısı bundadır. Çalış və təvəkkül elə. Çalış, çalışdığa iynə ucu qədər sökənmə. Deyirən, eləməliydim, elədim, mənim elədiyim heç. İş sənin əlindədir. Qudrət sənin əlindədir. Quranda ayə var, Musa aleyhisselama deyir, və mə tilkə biyəminikə ya Musa, əlindəki nədir ey Musa? Bu Musa Peyğəmbərdən söz çox gəldi. İkinci yəni, hadisə də onun haqqında. Quranda deyir, və mə tilkə biyəminikə ya Musa, əlindəki nədir? Qalə hiyə əsayə, İlahi mənim əsamdır. Ətəvəkkəv aleyha, ona sökənirəm. Və əhuşşu biha alə qənəmi. وَلِيَا فِيهَا مَارِبُ اُخْرَى Buyurur ki, ona sökənirəm, yarpağları ondan tökürəm ağaclardan, heyvanlarımı yedizdirirəm. Başqa mənim üçün faydaları var. Qala, qal, əl-qahə ya Musa, at onu, at o əsanı. Əsanı attı, fəəl-qahə ya Musa, fəəl-qahə fəizəhiyyə həyyətun təsa. Çöndü oldu əcdaha. Musa Peyğəmbər başladı qaçmağa. Öz əlindəki əsadan qaçır. Qaçmağa başladı, dedi, qorxma. Qorxma. Bunu irfanı təfsir edirlər necə? İrfanı təfsir dedi ki, söykənirəm əsaya. Dedi, at, heç nəyə söykənmə. At, heç nəyə söykənmə deyəndə Allah təcəllə elədi. Allahı görəndən sonra deyir, insan başqa şeyə söykənməkdən, əcdahadan qorxduğu kimi qaçır. Vasitələrə söykənməkdən. Vasitələrə söykənməkdən qorxur, qaçır Allaha pəna aparır. Allah deyir, qorxma, ged o vasitələrə tərəf. Özü səni vadar eləyir. Ged, amma mənə söykən. Bu irfanı təfsiridir. Yəni, Allahdan qeyri əsanı atmaqla hər şey atdı, tohidə qərq oldu. Tohidə qərq olanda başqa şeylər, söykəndiyi şeylər qorxunc bir şey oldu. Qorxunc bir şey oldu. Əbu Zəri yola salırlar. Əbu Zər danışırdı, haqqı danışdı. Xoşlarına gəlmədi. Dedilər, bunu sürgün eləyək. O qədər doğru danışandı ki, dedilər, ən xoşladığın şəhər hansı? Dedi, Mədinə. Niyə? Burada iman gətirmişəm. Ən xoşlamadığın yer haradır? Dedi, Rəbəzə. Niyə? Orada imansız olmuşam. Pis xatirələrim var. Dedilər, xoşuna gəlməyən yerə sürgün eləyək. Bilirlər ki, düz deyir. Bilir, sürgün eləyəcəklər, düzünü deyir. Gedir, sürgün eləyirlər ora. Deyirlər, onu yola salmaq da qadağandı. Heç kəs onu yola salmayacaq, özü tək çıxacaq şəhərdən. Həzrət Əli, İmam Həsən, İmam Hüseyn, deyirlər, biz yola salacaq. Maraqlıdır, Nəhcül Bəlağada da var, qəşən sözlər deyirlər. Üçü də onu nəsiyyət eləyir. Həzrət Əli də deyirsən, narahat olma falan, orada qəşən bir söz deyir. Deyir ki, ya Əmir Əl-Möminin, göydə bir dənə bulud olmaya, baxam göyə qaranlıq çökək, ayağımın altı da misdən ola. Nə yağış var, nə torpaq. Mən yenə də qüdrətli olan Allahdan naümid deyiləm. Bilirəm ki, məsləhət bilsə ruzumu yetirəcək, bilməsə də bilməyib. Həzrət Əlini mövlasını aram elədi. Məndən arxayın ol. Məndən arxayın ol. Aram qəlbindən getdi,
getdi. Nəticə maraqlı deyil də bu zərc. Nəticə önəmli deyildi. Hər nə olur olsun. Ona görə də deyir, Allahın işiydi. Ya yerin dibindən ruzu verəcəkdi, ya da verməyəcəkdi. Verməməyində də bir hikmət var. Əbu Zər kimisində, bizim kimisində dərhal verəcək. İnanın. Əbu Zər ki, öz məqamında Allah da onu elə imtihana çəkdi, deyir, az halda qızına dedi ki, get gör nə tapırsan bu çöldə. Bir şey yiyək. Qız getdi, gördü ki, heç nə. Qayıtdı, gəldi ki, atası can verir. Gördü, artıq hal dəyişib. Deyir, götürdüm atamın başını qoydum dizimə, dizimin üstünə. Deyir, gördüm, gözünü açdı, gülümsündü. Axırı da Əbu Zərin, Peyğəmbər sahabəsinin axır saniyələrdir ömrünün anları. Gülümsündü, dedi ki, mərhəba, xoş gəlib o dost ki, ən çox ehtiyac olduğum vaxta gəldi. Elə gözləyirdim bu anı, çox ehtiyaclıydım, gəldi. Ondan sonra təbəssüm elədi, bu sözü dedi və şəhadət gətirdi dünyasında. Dedi, hidayət olmayıb o kəs ki, səni görəndə sevinməsin ölüm mələyinə. Bu da bunun axırı. Həyat bax budur. Hidayət olmayıb o kəs ki, səni görəndə sevinməsin, əşhədu ən la ilahə illallah dedi, qucağımda ilə dünyasını dəyişdi. Allah həqiqətən rəhmət eləsin, Peyğəmbərin dəyərli səhabələrindən biriydi. Çox oda közü özü vurursan, Ustad Müctehidi var idi, bunu da deyim sözümü yekunlaşdırıram. Ustad Müctehidi böyük alim idi, arif idi. Mərəşi Nəcəfi deyirdi ki, o İmam Əhl-i Beytlə birbaşa təmasdadır. Birbaşa təmasdadır Əhl-i Beytlə. Deyir, evində məclis verərmiş, Burqey adında bir rozaxan da gəlib məddahlıq eləyərmiş, roza oxuyarmış. O roza oxuyarmış, bu sonra söhbət eləyərmiş, sonra çay içərlərmiş, dağılışarlarmış. Bir yarım saatlik məclis olarmış evində, roza məclisi. Deyir, bir gün bu məddah Roza xan oxudu, bu danışdı və tez durub Roza xan getmək istəyir. Deyir, baxdı ona, dedi, otur, otur, çay iç, istədiyin gələcək. Deyir, bu da istirab içində oturub, bir stakan çay içdi, durmaq istəyəndə dedi, əyləş, əyləş, bir dənə də çay iç, istədiyin gələcək. Üçüncü dəfə durmaq istəyəndə sərt dedi, dedim, axı, əyləş, narahat olma, arzuladığın gələcək. Deyir, biraz keçdi, bir cavan oğlan gəldi, təzə maşının açarını verdi Ustad Müctehidiyə, təzə rəhmətə gedib. Mən söhbətlərini də dinləmişəm onu. Gətirdi, qoydu qarşısına, bu da götürdü, verdi o məddaha, dedi ki, arzuladığım bu idi, bunun üçün gedəcəkdi, nə, buyur. Amma İmam Hüseynin də sənə bir xəbərini çatdırım ki, ağa dedi ki, mənim qapımda bir ömür, vaxtını, ömrünü keçirdən bir adama yaraşmaz ki, bir kiçik dünya malı üçün bu qədər təlaşa, istiraba düşsün və mənim məclisimi tərk eləyib geçsin. İstəyim var, bizə dinəm. Deyir, bu ağladı, ağlaya-ağlaya çıxdı bayrə, dedi ki, niyə ağlayırsan? Dedi ki, yaşlı vaxtım dedim bir maşın alım, bir naəhl adam vardı ki, onunla xahiş eləmişdim. O da mənə vaxt qoymuş ki, filan saatda gəl, məclis bitməmiş, iş vaxtı bitirdi, gedib ondan alacaqdım, xahiş eləmişdim. İmam Hüseyn ağa gəlir dərhal, deyir ki, nə olub sənə? Mənim qapımdasan, bizim yolumuzdasan, mənə denən dərdini ən gözəl vasitələrlə getirim. Demir, başqasının qapısına getmə. Deyir, çox təlaş eləmə, əldən ayaqdan getmə. Aram ol, Allaha tapşır, sonra vəzifən nədir onu elə, sonra boynunda olan nədir onu elə. Bunlar hamısı imtihan vasitələridir. Təvəkkül edərsənsə çıxış yolu olacaq. Allah oturub qüdrət taxtında məcazi deyə, hər şey əlindədir, sıxıntılar yaradır. Məlumdur ki, səni yoxlamaq üçündür, yoxsa aciz qalmayıb ki, sən dalana dirəndə elə bilirsən, Allah dalana dirənib. Allah üçün dalan var, Allahın əl qolu bağlıyor, Allahın əl qolu həmişə açıqdır. O çətin vaxtında həmişə deyən ki, hə, bu məni yoxlamaq istəyir. O təbəssümlə bax göyə. Düz o göydə deyilə, göyə baxmaq ucalı təbəssümlə bildim nəyə demək istəyirsən. Amma bəzən olur ki, ləngidir, əldən ayaqdansa sonra verir. Ki, utan, bax, utan, öz günümə bax, utan. Nə olmuşdu? Hər şey 5 dəqiqənin içində yadından çıxdı. İstiraba düşdüm filan. Bir də nəsiyyət eləyəndə, o məqamda da məsəbləşirək, biri gəlib deyəndə Allaha təvəkkül. Dirək, sən alıb deyən görmənin nə təvəkkül?
bu şəkildə. Təvəkkülün mənası budur ki, vasitələr sənə üst tutduqda məğrur olmayasan, vasitələr səndən üst çevirdiyi də məyus olmayasan. Çox sağ olun diqqətinizə görə, başınızı ağrıtdım. Allah bizi bu danışılan sözlərə əməl eləməyə müvəffəq eləsin.